biz de yardım getirmişiz, gücümüz çatanı, pal paltar, adiyal, yorgan döşek. Komşularımız adından da bir partiyada onları yola salıp getirmişiz, her şey kaydasında. Biz millet, bir devlet, hemşe Türk'ün yanındayız, biz Türk kardeşlerimizin yanındayız. Deyirəm bizim bacımız, qardaşlarımız, tələbələrimiz məyib olub gedib. Allah öz onlara rəhm eləsin. Ürəyimiz ağrıyır. Vallahi göz yaşı ilə yediyimiz də heç nədir. Bu dünyada yaşamaq mümkün deyil. Vallahi qalmış ki yaman günə. Hal-hazırda maşınımı yüklədilər, millətimiz var olsun. Yarım saatə inşallah çıxıram yolu Allahın köməkliyi ilə. Gürcüstan üzəri yolumuz hataydı. Allah bizimlə olsun, bütün xalqımızda var olsun ki, bu köməkliklər göstəribdir. Cəmaat gətirdiydi, pakovka edir onu, akşam 8-dən buradayım. Getməmişik, səhərə qədər işləmişik. Hələ də bunu davam edəcək, axıra qədər. Qutarandan sonra gedər inşallah evə.